O Sumqayıtdə zavodda qaz balonu patlayıb ölən var. 32 gün AS xəbər verir ki, bu barədə Sumqayıt şəhər prokurorluğundan məlumat verilib. Bildirilib ki, mayın 4-cü saat 15 radələrində şəhər ərazisində yerləşən metalləritmə zavodunda qaynaqçı işləyən 1990-cı il təvəllüdlü Sərxan Hümmətovun iş yerində xəsarət alması və aldığı xəsarətlərdən xəstəxanada ölməsi barədə şəhər prokurorluğuna məlumat daxil olub. Aparılan araşdırmalarla müəyyən edilib ki, Sərxan Hümmətov zavodda qaynaq işləri görərkən propan qaz balonunun patlaması nəticəsində müxtəlif dərəcəli bədən xəsarətləri alıb və çatdırıldığı xəstəxanada ölüb. Faktla bağlı Sumqayıt şəhər prokurorluğunda araşdırma aparılır.